Dayanıqlı və operativ sosial təminat, başqa adla dost agentliyi 4 istiqamət üzrə ISO sertifikatlarına layiq görülüb. Agentlik keyfiyyət idarə etmə sistemi müştəri məmnunluğunun təmin edilməsi və şikayətlərin idarə edilməsi, sosial məsuliyyət və rüşvət əleyhinə idarə etmə sistemi üzrə bütün mərhələləri uğurla keçib. Agentliyin idarə heyətinin sədri Fərid Məmmədov deyib ki, ISO standartlarının tətbiqi dost agentliyi və dost mərkəzlərinin işini daha da yaxşılaşdırmaq xidmət keyfiyyətini yüksəltməyə imkan verəcək. Tədbirdə çıxış edən Böyük Britaniyanın Lloyds Register təşkilatının regional menedjeri, Türkiyə və Şərq Avropa təmsilçisi Burak Can qeyd edilən 4 istiqamət üzrə aparılan audit zamanı agentliyin fəaliyyətində hər hansı bir uyğunsuzluq aşkarlanmadığını və bu səbəbdən beynəlxalq sertifikatlara layiq görüldüyünü qeyd edib. Bildirilib ki, proseslərə hazırlıq və standartların tətbiq edilməsinə agentliyin bütün işçi heyəti cəlb edilib. Bununla bağlı 49 nəfərdən ibarət işçi qrup yaradılıb və standartlar agentlikdə inteqrə edilmiş menecment sistemi olaraq tətbiq edilməyə başlanıb. Tədbirin sonunda agentliyin sədri Fərid Məmmədova beynəlxalq sertifikatlar təqdim edilib. Sertifikatlar dünyanın ən tanınmış UKAS akreditasiyasının möhürü ilə təsdiqlənib.